Dost Agentliyinin bir saylı Dost Mərkəzinə 15 mininci vətəndaş müraciəti qeydə alınıb. Müraciəti paytaxtın Səbay rayon sakini Nigar Mirzəcanova edib. Ətraflı İsmail Əmirli danışacaq. Vətəndaş sağlamlıq imkanları məhdud 18 yaşına dəyə uşağa qulluğa görə təyin edilmiş, prezident təqaüdü almaq üçün Dost Mərkəzinin xidmətindən faydalanıb. Sonra agentliyin əməkdaşları Nigar Mirzəcanovaya quruma müraciət edən 15 mininci vətəndaş olduğunu bildiriblər. Biz bir zamanda xidmət göstərildi, yəni sıra çox gözləmədən. Könüllü vətəndaşlar çox yaxşı xidmət göstərdilər. Kim nə hara getmək lazım olduğunu çox yaxşı göstərdilər. Razıyam bütün xidmətlərdən. Çox sağ olun. 15 mininci müraciət edən vətəndaşa Bir Sali Dost Mərkəzinin direktoru Seymur Alıyev tərəfindən təşəkkürnamə və simvolik hədiyələr təqdim edildi. Seymur Alıyev bildirdi ki, bu il daha iki Dost Mərkəzinin açılması nəzərdə tutulur. Bu il ərzində Bakıda açılacaq, Nizami rayonda açılacaq və həmçinin Xəzər rayonda Dost Mərkəzi açılacaq. Gələn ildən artıq regionları da əhatə etməyə başlayacaq. Qeyd edək ki, bu il mayın 9-u açılışı olan bir saylı Dost Mərkəzi Bakı şəhərinin Yasamal və Əsəbayıl rayonlarının sakinlərinə xidmət göstərir. Mərkəzə hər gün 400-500 arası vətəndaş müraciəti qeydə alınır. İsmail Əmirli, Turan Mustafayev, Lider TV.